bir şəhərin təkrar olunmaz tarixi taleyi var. Sumqayıt şəhərinin payına 20-ci əsrdə Azərbaycanın ən böyük sənaye mərkəzlərindən biri olmaq yazılıb. Əhali sayına və sənaye əhəmiyyətinə görə Bakıdan sonra ikinci ən böyük şəhər sayılan Sumqayıt həm də Respublikamızın mədəni, siyasi, iqtisadi həyatında əvəzsiz rol oynayır. Abşeron yarımadasının şimal-qərbində, düzənlikdə Xəzərin sahilində yerləşən Sumqayıtı paytaxtımızdan cəmi 31 kilometr məsafə ayırır. Canlanır hər qarı kör Sumqayıtda. Sumqayıt şəhərinin adı kimi özü də maraqlıdır. Bu toponimin yaranması barədə 3 fərqli versiya mövcuddur. Onlardan ən məşhuru budur. Bu ərazidə yaşayan Suqa və ya Sunga adlı türk dilli tayfaların adından yarandığı. İkinci bir versiya isə Sumqayıtın üzərində yerləşdiyi Sumqayıt çayının suyunun Xəzər dənizinə deyil də əks istiqamətə axdığına görə Suqaydan sözündən irəli gəldiyi, yarandığı, formalaşdığı kimi fikirlər mövcuddur. Bu qədim yaşayış məskəninin şəhərə çevrilməsi isə Sovet dövrünə aiddir. İmperiyanın iqtisadi gücünün artırılması məqsədi ilə Abşeron yarımadasını sənaye mərkəzinə çevirmək qərarı verilir. Sumqayıt ərazisi kimya, qara əlvan metallurgiya müəssisələrinin yerləşdirilməsi üçün məqsədə uyğun hesab edilir. Şəhərdə ilk tikinti işləri 1938-ci ildə başlayır. Lakin 2-ci Dünya müharibəsi tikintini yarımçıq qoyur. 1944-cü ildə müharibə bitdikdən sonra Sumqayıt şəhərinin tikintisi davam edir. Geniş küçələr, prospektlər, xiyabanlar salınır və nəhayət 1949-cu ildə Sumqayıta şəhər statusu verilir. Qısa müddət ərzində böyük sənaye mərkəzinə çevrilən zavodlarla yanaşı elmi tədqiqat institutları və mədəniyyət mərkəzi tikilir. Şəhərin infrastrukturu inkişaf etdirilir. Mənlə bir yerdə Sumqayıtda olan insanlar deyə bilərlər ki, Sumqayıt bizim taleyimizin şəhəridir. Həqiqətən biz həyatımızın bütün o nə varsa yaxşı, önəmli, nə varsa onun hamısını Sumqayıtda tapmışıq. Və inanın ki, bu saatin özündə də yaşımın bu vaxtında mən dünyanın hansı gözəl şəhərinə getsəm də heç yerdə özümü Sumqayıtdakı qədər rahat və sərbəst hiss edə bilmirəm. Ay əli ilə qələm çəkib qaşına, bərəkəti günəş töküb başına, yaman gəlib göy Xəzərin xoşuna, Xəzər kimi sonsuzlaşır Sumqayıt, qocaldıqca cavanlaşır Sumqayıt. Bugün Sumqayıt ölkəmizin müasir sənaye mərkəzidir. Burada Azərbaycanın və Cənubi Qafqaz regionunun ilk texnologiyalar parkı və kimya sənaye parkı fəaliyyət göstərir. Sumqayıt həm də bu sahədə Respublika üçün kadrlar hazırlanan laboratoriyadır. 72 yaşının olmasına baxmayaraq, Gənclər şəhəri statusunu qoruyan böyük mədəniyyət mərkəzlərindən biridir. Sumqayıt gəncinin kifayət qədər imkanları var ki, heç bir başqa şəhərə getmədən məhz Sumqayıtın özündə yaşasın, işləsin, istirahət etsin, əylənsin. Yəni, hər bir şərait, belə deyim, kifayət qədər təmin olunub. Sumqayıt şəhərini seçirəm hər zaman kimi. Çünki Sumqayıt şəhəri dedə-babamızın seçdiyi şəhərdir. Mənim ailəmin, atamın, özümün son dövrdə şahmat məktəbi, musiqi məktəbi və s. kimi inkişaf etmiş yerlər tikildi. Şəhərdə çoxsaylı maarif və mədəniyyət ocaqları da fəaliyyət göstərir. Ölkəmizin mədəni həyatında böyük xidmətləri olan şəhərin tarixi Sumqayıt Tarix Muzeyində öz əksini tapıb. 15 mindən artıq eksponat mövcuddur Sumqayıtın tarixi muzeyində və 44 günlük vətən müharibəsində döyüş yolu keçən Sumqayıtlıların, həmçinin Sumqayıtlı şəhidlərin şəxsi əşyalarından ibarət sərgini də Zəfər günü ərəfəsində ziyarətçilərimizə təqdim etmişik. Ölkəmizin idman sahəsində də fəallığı ilə seçilir Sumqayıt. Bayrağımızın beynəlxalq arenada qaldırılmasında bu şəhərin idmançılarının rolu danılmazdır. Ermənistanın Azərbaycanın ərazi iddialarına başladığı ilk günlərdən dədə-baba torpaqlarından kütləvi sürgün edilən 53 minə yaxın azərbaycanlını, yurdlarından didərgin düşən vətəndaşlarımızı ağuşuna alan şəhərdir Sumqayıt. Onun tarixinə acı bir səhifədə yazılıb. 1988-ci ildə erməni separatçıları ixtişaşlar törədirlər. Sumqayıtlılarsa hər zaman vətəni qorumaq, düşmənə qarşı döyüşə lazım gələrsə, canlarını fəda edib şəhidlik zirvəsinə ucalmağa hazır olduqlarını nümayiş edir. İkinci Qarabağ müharibəsində Sumqayıtlılar da şücaətlə vuruşub. 100-dən çox döyüşçü şəhid olub. Bu qorxmaz oğulların vətəni olduğu üçün Sumqayıt həm də qəhrəmanlar şəhəri kimi tanınır.
Şəhərin 72 illik şanlı tarixinə nəzər salanda Sumqayıtlıların min zəhmətlə gözəlliklər yaratdığını görürük. Vaxtilə burada məskən salan insanların bugün övladları, nəvə nəticələri bu şəhərdə yaşayır, təhsil alır, ailə qurur və özlərini fəxrlə Sumqayıtlı adlandırırlar.